İnsan orqanizminin hərəkətli əsas sütunu, onurğa. İnsanın rahat hərəkət edib eriməsini təmin edən başqa orqan isə onurğadır. Orqanizmin yuxarı hissəsinin bütün çəkisi onurğanın üzərinə düşür. Onurğa fəqərə adlanan 33 ədəd kiçik yuvarlaq sümüyün bir-birinin üstündə düzülməsindən təşkil olunur. Hər addım attıqda onurğanı təşkil edən 33 sümük ağırlıq altında hərəkət etdiyinə görə labüd sürtünmə baş verir. Bəs üst-üstə düzülmüş 33 fəqərədən ibarət orqan əzilmə və sürtünməyə qarşı necə qorunur? Burada çox xüsusi qoruma sistemi var. Onurğanı təşkil edən sümüklərin arasında qığırdaq quruluşlu disklər yerləşdirilmişdir. Bu disklər avtomobil təkərlərində çəkini aradan qaldıran amortizator kimi fəaliyyət göstərirlər. Amortizatorlar illərlə davam edən texnoloji təcrübə nəticəsində mühəndislər tərəfindən dizayn edilmişdir. Amma bizim orqanizmimizdə bu problem ən mükəmməl şəkildə həll edilmişdir, həm də biz fərqinə varmadan. Onurğanın forması da üzərinə düşən çəkinin daşınmasına kömək edəcək şəkildə yaradılmışdır. S şəkilli qıvrım forma çəkinin bərabər paylanmasını təmin edir. Yerimək üçün hər addım attıqda bədən çəkininizə görə yerdən bədəninizə birbaşa itələmə qüvvəsi təsir göstərir. Bu qüvvə onurğanın S şəkilli qıvrım forması sayəsində bədənə zərər vermir. Əgər təsir qüvvəsini azaldan elastiklik və qıvrım forma olmasa, atılan hər addımda meydana gələn qüvvə birbaşa kəllə sümüyünə ötürülər və onurğanın yuxarı ucu kəllə sümüyünü deşərək beynimizə girərdi. Amma biz belə problemlə qarşılaşmadan Allahın insan orqanizmində yaratdığı mükəmməl dizaynla sağlam həyat yaşayırıq. Allahın bu üstün yaratmasında insanlar üçün çox mühüm ibrət və dəlillər var.